Müəyyən kateqoriyaya aid vətəndaşların işlə təmin olunması daha da asanlaşacaq. Məşğulluq haqqında qanuna edilən dəyişiklikləri dövlət başçısı təsdiqləyib. Yeni qanunda məhz sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin məşğulluğunun təmin olunması məqsədi ilə əlavə iş yerlərinin yaradılması və məqsədli proqramların həyata keçirilməsi ilə bağlı müddəalar əksini tapıb. Ətraflı növbəti sujetdə. Sosial müdafiəyə daha çox ehtiyacı olan şəxslər, yəni əlilliyi olanlar, şəhid ailə üzvləri, qadınlar, gənclər, müharibə veteranları və bu kateqoriyaya aid olan digər iş axtaran və ya işsiz vətəndaşlar işlə təmin olunacaq. Qaydalara əsasən iş yerləri özəl sektorda yaradılacaq. Sahibkarlıq subyektləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edib, qeydiyyatdan keçərək iş axtaranları işə cəlb edəcək. Qanuna görə hər bir sahibkar sosial cəhətdən həssas kateqoriyaya aid vətəndaşı işlə təmin etməlidir. Həmin şəxslərin əmək haqqının məbləği isə əvvəlki il üçün müəyyən olunmuş orta aylıq əmək haqqından az olmayaraq təyin ediləcək. Bu şəxslərin əmək haqqları işsizlikdən sığorta vəsaiti hesabına dövlət tərəfindən maliyyələşdiriləcək. İşlə təmin olunmuş vətəndaşların əmək haqqları onların aid olduğu kateqoriyaya uyğun olaraq faiz dərəcələri tətbiq edilməklə müəyyənləşəcək. Kvotadan əlavə iş yerləri üzrə müraciət edən işə götürənlərlə Dövlət Məşğulluq Agentliyi tərəfindən müqavilə imzalanacaq və bunun əsasında artıq sosial cəhətdən həssas kateqoriyada olan vətəndaşların həmin vakansiyalar üzrə göndəriş həyata keçiriləcək. İlkin qiymətləndirmələrə görə təxminən 15 mindən çox sosial müdafiəyə ehtiyacı olan vətəndaşın kvotadan əlavə işlə təmin edilməsi mümkün olacaq. Prosesin gələn ilin yanvar ayından həyata keçirilməsi gözlənilir. Qanuna dəyişikliyi şərh edən iqtisadçı Vüqar Bayramovun sözlərinə görə, yeni qanun dövlət və özəl tərəfdaşlığın gücləndirilməsinə imkan verməklə yanaşı, eyni zamanda iş axtaranların daha qısa zamanda işlə təmin olunmasına şərait yaradacaq. Xüsusən də əmək bazarında daha çox tələb olunan ixtisaslar üzrə dövlət tərəfindən maaşlar ödənilməsi həyata keçiriləcək. Əmək bazarında daha çox tələb olunan və daha çox iş və vətəndaşlarımızın iş axtardığı sektorlara üstünlük veriləcək. Yəni nəzərə alsaq ki, burada sənaye, xidmət, turizm, eyni zamanda aqrar sektorda belə iş yerlərinin yaradılması və ödənişin həyata keçirilməsi nəzərdə tutulur və iş yeri yaradan şəxs və ya qurum özəl sektor olmalıdır. Bu da təbii ki, ona gətirib çıxaracaq ki, özəl sektor işçi cəlb edəcək, onu özəl sektor üçün işləyəcək, amma onun əmək haqqı dövlət tərəfindən ödəniləcək. Bütövlükdə qanun sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən vətəndaşların məşğulluğunun təmin olunmasına xidmət edir. Bu isə ümumilikdə əhalinin sosial təminatının yaxşılaşdırılmasına imkan verəcək. Ülkər Əliyeva, Samir Qaragözov, İbrahim Orucov, Ağcəl Əsgərli, ATV Xəbər.